Masallının Boracak kəsəbəsinə gedirik. Və Masallının Boracak kəsəbəsinə niyə gedirik? Bu, çünki bizim gedişimizə dəyən çox maraqlı bir şəxslə görüşəcəyik. O şəxs sıradan bir adam deyil. Deyim ki, o ixtisasca ingilis dili müəllimidir. Amma ingilis dili müəllimi olduğu qədər də sənətkardır. Yəni usta sənətkardır. Və usta sənətkar olduğu qədər də adam şairdir. Və şair olduğu qədər də adam etnoqrafdır. Yəni bu bir sahənin konkret və dəqiq mütəxəssisi kimi bunu qəbul edək, birini biraz az, birini biraz çox qəbul edək. Bu adamda hər nə yüksək səviyyədədir və bu adam kimdir? Bu adam Boracıya qəsəbəsində yaşayan, yaradan, dünyaya öz izin, öz imzasını atmağa layiq olan Məmməd Əvəzoğludur. Hər bir rayonda, hər bir şəhərdə şairlər var, yazıçılar var. Onlar şair, yazıçı olmaqla yanaşı, eyni zamanda hansısa peşənin mütəxəssisləridir. Eləcə də bizim sənətkar qapısını döyməyə getdiyimiz Məmməd Əvəzoğlu da. Bəs Məmməd Əvəzoğlunu fərqləndirən hansı cəhətdir? Hansı cəhətdir ki, biz onun sənətkar qapısını döyməyə gedirik. Deməli, onun təbii elə bir mənəvi keyfiyyətləri, elə bir üstün fərqli keyfiyyətləri var ki, bu şəxs barəsində çəkməyə, onu bütün dünyaya bir daha tanıtmağa dəyər. Və onun barəsində bu dəyəri sözlə ifadə edəcək şəxslər də çoxdur. Həmin şəxslərdən biri elə Məmməd Əvəzoğlunun yaxın dostu, bizim tanınmış muğamşünasımız, etnoqrafımız, şahmat ustası və gözəl poeziya bilicisi İdraş Dadaşovdur. Və İdraş Dadaşovdan Məmməd Əvəzoğlu barəsində eşitmək istədiyimiz gözəl fikirlər alaq. Məmmədi ilk dəfə bizim Azərbaycan Yazıçılar Birliyinin Lənkəran filanında tədbirdə gördüm. Bax, orada bir neçə şeir oxudu. Doğrudan mənim diqqətimi cəlb elədi. Ondan sonra Məmmədin yaradıcılığına yaxından tanış oldum. Gördüm, bu adam o qədər zəngin söz ehtiyatına malikdir ki, onun üçün şeir yazmaq problem deyil. Yəni, bir neçə misal çəkə bilərəm ki, Məmməd Əvəzoğlu hansı səviyyədə şair olduğunu izah edeyim.
Demək, mən Lənkəranda bir neçə zəngin söz ehtiyatına malik şəxslər tanıyıram. Ziyafət Yahyadır, Xan Əhməd Nahiddir, hələ bizim hörmətli Hacı Hafizdir. Və bunlar, mən bunları böyük söz ehtiyatına malik adamlar kimi tanıyırdım və onlara Məmməd Əvəzoğlu da əlavə olundu. Bir misal çəkim, günlərin bir günü mənim nəvəmin Şəkilin baxçıya iki dəfə getdi, onun baxçadakı Şəkilini atdılar mənə. Mən də götürdüm, Məmməd atdım. Üstündən bir 15 dəqiqə keçdi, gördüm Məmməd mənim nəvəmə bir şeir yazıb mənə göndərib. Bir 15, ən uzağı 20 dəqiqə. İndi o şeiri sizin nəzərinizə çatdırım. Balaca Hüseyn kişi bugün baxçaya gedir. Oradakı uşaqlarla mehriban dostluq edir. Baxçadakı körpələr Hüseyni səsləyirlər. Bu şirin bala ilə oynamaq istəyirlər. Sevinir İdrak baba, sevinir Sevinc nənə, ətirli gül balası düşüb gözəl gülşənə. Əli Qismət babası, Əli Qismət babasının fərəhi aşıb daşır. Hüseyn durmasın deyə evdə yavaş danışır. Hüseyn iki ocağın sərvətidir, varıdır, öz lümun nənəsinin şirin arzulardır. İndi qeyd edeyim ki, bir 15-20 dəqiqə ərzində bu şeir ərsəyə gəldi və ondan sonra da bir dəfə bu yaxınlarda, təqribən bir ayın söhbətidir, Lənkəranda bilirsiniz ki, zəlzələ oldu. Bu zəlzələ evimiz adı tərpətdi. Üstündən bir 10 dəqiqə keçdi, gördüm, Əvəzoğlu mənə bir dənə zəlzəliyə aid şeir yazıb atıb. Mən də zəng elədim ona, dedim, ay Məmməd, bu zəlzələ gedib, hələ dala qayıtmıyıb axı. Sən o şey, bu zəlzələ gedib dala qayıdana qədər sən bir dənə buna aid böyük bir dənə şeir yazmışsan. Yəni, Məmməd Əvəzoğlu doğrudan da fitri istedada malik bir şairdir. Allah ona can sağlığı versin və yeni-yeni əsərlər yaratsın. Barəsində bayaqdan sizə məlumat verdiyim Məmməd Əvəzoğlunun sənətkar qapısına. Görək sözün bütün mənalarında, həm poeziyasında, yaratdığı yaradıcılığında, poeziyasında, həm bir etnograf kimi, həm bir usta kimi sözün həqiqi mənasında sənətkar olan bu Məmməd Əvəzoğlu ilə bizim verilişimiz necə alınacaq? İnşallah yaxşı alınmalıdır. Ay evyası. Gəlin, hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Məmmədov Məmməd Əvəzoğlu. Şair Məmməd Əvəzoğlu 1960-cı ildə Masallı rayonunun Baradigah qəsəbəsində anadı olmuşdur. 1977-ci ildə orta məktəbi bitirmiş, 1977-79-cu illərdə Boradigah qəsəbə kitabxanasında kitabxanası işləmişdir. 1979-cu ildə Xarici Dillər İnstitutunun İngilis Dili Fakültəsinə daxil olmuşdur. Ali məktəbə qədər Məmməd Yerli Çağırış qəzetinin ştatdan kənar müxbiri idi. Onun qəzetdə məqalə, atmaca və məzəli bayatları dərc olunurdu. Ali məktəbdə oxuduğu illərdə Kirpi jurnalında, Ədəbiyyat və İncəsənət, Azərbaycan Müəllimi qəzetlərində, Azərbaycan televiziyasında və radioda rəngarəng yazıları dərc olunmuşdur. Məmməd müəllim
3 il Masallının Kubin, 7 il Türkoba məktəblərində müəllim işləmişdir. Daha sonra o, Boradgahın 2 saylı məktəbində ingilis dili müəllimi işləməyə başlamışdır və indi də həmin məktəbin müəllimidir. Məmməd Əvəzoğlu ilk şeirlər kitabını Han o əvvəlki kənd uşaqları 2020-ci ildə 60 yaşında çap etmişdir. Onun ardınca müəllifin qəzəllər, kəndimiz Boradgah poeması, neçə yaşamışıq biz, necə yaşamışıq biz şeirlər kitabı, dəli sevdaya düşən qul ürəyim şaxlıq edir qəzəllər və daşın da qardaşı var şeirlər kitabları işıq üzü görmüşdür. Müəllif hal-hazırda tarixi, etnografik məqalələrdən, xatirələrdən ibarət Boradgah kitabını çapa hazırlayır. O, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Qızıl Qələm Media Mükafatının laureatıdır. Məmməd Əvəzoğlu, Göyçaylı tələbə yoldaşı Yunusova Naibə əsgər qızı ilə ailə həyatı qurmuşdur. İki oğlan və bir qız atasıdır. Məmməd müəllim hazırda 6 nəvə sahibidir. Məmməd müəllim, maşallah sizin haqqınızda o qədər rəngarəng söhbətlər eşitmişik. Etnografiyanız barədə, şairliyiniz barədə, ustalığınız barədə. Bu birinci mənim üçün maraqlıdır. Bu bunların hamısını siz özünüz özəllərinizlə qurmusunuz. Siz əvvəl bənnə olmamısınız ki? Xeyr. Amma elə birbaşa elə başlamısınız, bunu tikmisiniz. Amma bir şey var da hazır. Uşaqlıqda balaca-balaca daşlar tapardım. O yeyənə adam fiquru da düzəldərdim filan. Hə. Yəni amma bənnə ustalığı olmamışdı. Atabalar da atardı bir dərsə oxu. Yəni qoymaz. O daşa həvəs məsələn uşaqlıqdan olub məndə. Siz bənnə olmamısınız, usta olmamısınız. Əcəb o mən nədən ingilis dili müəllimisiniz? Birdən-birə belə bir fikrə düşdünüz və bu işi görməyə başladınız və sizdən alındı. Niyə məhz bu çay daşlarından, kəssəkdən, qəmbərdən siz bunu qurmaq istədiniz. Səbəb nə oldu? Yəni nəsə bir səbəb olur, o sizə həvəs verir, stimul verir. Həyatınızda bəlkə nəsə bir dönəm oldu, hansı bəlkə prosesdən keçdiniz, o sizi məcbur elədi. Nə oldu? Yəni heç nədən sən vurmadın, mən yıxılmadım. Belə olmur da, düzdür? Elədir. Səbəb nə oldu siz bu işə başladınız? Səbəb hazır, mənim yolum uzundur. Görürsünüz, tunel kimi. Mən əvvəl istədim bunu nə bilim, asfalt eləyim, nə bilim, neyim, gördüm, heç nə alınmır. Bir də ağlıma girdi ki, mən bunu çay daşlarından eləyim. Və maşın tapdım, gətirdi, yazdı 11 zil gətirdi, sonra dedi, yoruldum. Məllim, yoruldum, daha gətirə bilmirəm. İşə başlayandan sonra işi saxlamaq da istəmədiniz. Yoruldu, bura düzdüm. Düzdüm. Bu, haradan, hansı çaydı? Burada yaxında hansı çaydı? Viləşdən deyəsən gətirirlər, sonra Lənkərandan gətiriblər. Yəni, düzəndən sonra kəllə kötür oldu, bir il. Bir il məşğul oldum. Sonra ikinci ili gördüm, yox, mən bunu iki qat daş eləyim. Həm altı da daş olsun, üstü də hamar olsun, maşın rahat etsin. Bu, mən üçün maraqlıdır. Adətən bu, biraz qeyri-təbii bir hadisədir, haldır da. Kimsə çay qırağından, əlindən nə daş gəlir, kəsəyə gəlir, parçalayır, yığır, aparır. Bu, kənd cəmaatının, yəni bu görənlərin buna münasibəti, reaksiyası necə oldu ki? Nə dedilər, bala, nə inirsən oradasən, nə qurursan, nə dikirsən, necə münasibət oldu əvvəlcə? Mən düzün danışacağım, düzün danışacağım Allah. Demək, dərsdən çıxırdım məktəbdən sonra, çörəyimi yeyəndən sonra gedirdim yol qıraqlarına, çay qıraqlarına, daş yığırdım. Soruşurdular, müəllim neynisən bunları, demək lazımdır. Hətta bir dəfə bir dostum var, Emin müəllimdir, mənə dedi ki, xaiş eləm də getmə daş yığmağa, niyə?
dedi ki, bəs sənin haqqında pis söhbətlər gedir ki, yəni bu biraz... Tərpəniş var. Ha, tərpəniş var bunda. Bu daşıdan falan. Dedim, nə? O vaxta qədər də evdə mənə icazə vermirdilər ki, mən evə həyətə televizor gətirim. Gəlsin, çəksin. Televizorların xəbərləri vardı. Məsələn, xəbər göndərirdilər. Pərvana xanım gəlir. Kimlər, kimlər? Dedim, yox. İstəmirlər də. Evdə razı deyirlər. Gəldim yoldaşıma, dedim ki, mənim haqqımda bunlar pis söhbətlər gedir. Bu qədər daşı yığıb, adam nə inir? Nəsə, dedi, onda gəlsin. Mən də belə... İndi baba, yerə düşmüşəm, bir dən başqa evdən sual verim. Biz söhbətin əsas məsələ nədir? Bax, evdə, deyirsiniz, mənə qəribə gəlir. Bütün xanımların bir dənə atababadan qalma bir dənə xüsusiyyəti var, deyinmək xüsusiyyəti. Arvadlar əldən gedirlər deyinməkdən ötürü. Mövzu. O istedatdır, onlarda qeyradi istedatdır. Bu, əcəb abi, sizdə xanım nə əcəb 15 kilo deyinməyib? Bu necə oldu, razılıq verdi? Əvvəla deyinmədi ona görə ki, başım bəzən gecə yarısına qədər işlə qarışırdı, evdə olmurdum, problemlərdən xəbərim olmurdu, başı dincidir, deyinmə söhbəti yox idi. Mən işimlə məşğulam. Bəzən yemək yadımdan çıxırdı, çay yadımdan çıxırdı, qar yağanda zontik tutub işləyirdim, ay hacı, zontik tutub. O görüb ki, sizin başınız qarışırdı, ona görə... İndi atam bazar düşərən çıxmırdım ki, atamdan soruşurdular ki, bu hani, məllim haradadır filan. Dedi ki, daşları aparır, səhər-səhər tökür sağ tərəfə, sonra aparır, tökür sol tərəfə, daşlarla məşğul. Ümumiyyətlə, mənim haqqımda rəylər yaxşı dövürdü çöldə bayırda və televiziyalar ki, çəkməyə başladılar. Dalmadan 6-7 televiziya gəldi, ekran çəkdilər, ARB-dən tutmuş, AzTV, mədəniyyət filan filan hamısı. Ondan sonra gördülər ki, bu kişi iş görüb, 10 ilə qədər müddətdə bu muzey yaradıb və bizim üçün yaradıb. 10 il. Bəli, hətta xarici ölkələrdə, Avstraliyadan bu yaxınlarda biri gəlmişdi, dedi ki, xaiş eləm, mənə bir yer verin burada, qalın, bir ay burada qalın, dedim, get gələn dəfə kenguru gətirərsən, gələrsən, qalarsan. Eksotikada. Amerikadan qonaqlarım olub çox. Yəni, demək istəyirəm ki, hər yerdə, hər rayondan gəlirlər. Bir dənə təyyarəçi gəlmişdi bu yaxınlarda, Zəngilandandı, yaşlı təyyarəçi idi, dedim, mən uzun illərdir, qrajdanska şeydə işləyirəm, vətəndaş təyyarəsində, mən dünya ölkələrini gəzmişəm, amma analoqu olmayan bir muzeydir, daş muzeydir. Yəni, burada dövlət başçıları da gəlir, keçmiş icra başçısı öz dəstəsi ilə gəlmişdilər bura, gəldilər, bəyəndilər, xoşları gəlirdi. Məhməd Məllim, sizin bu muzeyiniz birinci, əvvəla bu özü bir qala xarakterlidir. Qalanın içində də təbii ki, onun tarixi əşyaları olmalıdır. Bunu tikdüz, bunu biz birinci dəfə görmüşük, biz heyranlığımızda, maşallah, biz bilmirəm ki, nəyi birinci göstərək. Gəlin, siz bizə bunu təqdim edin. Bu hələ girişdir, elə deyil. Bu girişdir, qalanın giriş hissəsidir. Giriş hissəsidir. Belə adı qoyaq da, Məmməd qalası. Yox, qalanın giriş hissəsi qaldı 30 metr arxada. Məmməd qalasının içindəyik, bir gözəlgahın adına bir ad qoyaq da. Buna yox, televiziyalı boradiyyatda daş. Muzeydə deyirlər, açıq havada daş muzeydə qoyurlar. Onu onlar deyirlər. Biz belə deyirik, biz belə deyirik. Bu gördüyünüz, bu bizim daş rus dilində buna oturacaq, besetka deyirlər, belə deyirik. Qonaqlarımız gəlir, həsirləri var, söhbətgah. Söhbətgah. Məsələn, burada daha çox otururum. Bu butanı çox götürürlər, butadır. Azərbaycanın simvoludur. A bütüdür, A bütü. Ay, sağ ol, istifadə edirlər. Bu küflərdir, görürsünüz bunlar. Bunların hamısı bir-bir siz getmişsiniz bazarlardan. Xeyr, xeyr. Məsələn, boracaqda biri deyib ki, mənim babamdan qalma bir dənə küf var. Haa, gətirib verib. Haa, gətirib özüm getmişəm. Haa, nə qəşəm, sağ olsun. Hər birinin 150, bəlkə 200 ilə qədər tarixi var. Məsələn, onların bir kasını da düzəldib qoymaq olar da, yəni bunun tarixi kimə bir hədiyə verib ona qədər. Məsələn, bu üç dənə gördüyünüz küftür, burada iki dənə küflər var, onlar hamısı qədim küflərdir. Bunlar taxıl küflərdir də yəqinə? Yox, bunları qədimdə imkanlı adamlar evlərinin içində bastırardılar. Və balıq düzləyəndə. Balıq düzləyəndə. Onlar böyük olar da. Elə o balıqsın olublar. Bunlar balıq küflərdir. Həm də bunları mən öyrəndiyimə görə... O nehrədir, o bir dənə o nehrədir. O nehrələr çoxdur. Onu bilirsiniz. Demək, separatı da hazırlanır. Bəzi işlədiyimə görə, məsələn, separatı torpağı, onun gili, saxsıya çox uyğundur. Oradan gəlmən. Hacı, burada göstərdiyim küplərdən biridir. Bunları tağ kimi hörmüşəm ki, qalaya oxşasın. Bu daşların özü çapırsız. Daşları
Ondan ötürü yüzlerden kobalt işletmişim. Hmm. Kobaltla sındırmak. Elə daşlar seçirdim ki, onlar rahat sına bilsin. Qənd kimi doğrana bilsin. Mesela, o bunları hörmüşəm. Burada bir dana bir maraqlı bir əşya var. Bunu mən Lənkəranda bir nəfərdən aldım və dedi ki, bu Lənkəranda xanın qalasında olub. Bu şam yandırılır içində. İndi bu həmin əşyalardan biridir. Sonra burada bəzi şeylər özünüz görürsüz. Gəlin bura. Məsələn, VEF radiolar vaxtında. Çox populyar radiolar idi Sovet dövründə. Bu quyu ətrafıdır. Bunu hörmüşəm ki, bir maraqlı görünsün. Yəni bunlar hamısı kəndirdiflər. Bu ətrafı. Sonra indi bu daşları görürsüz. Bunun birinci mərtəbəsini bura qədər hördüm. Hördüm ki, gül yığmağa. Sonra gördüm. Binanın öz qabağına hördüm. Aysa. Demək bunu məsələn binanın özünə hörmüşəm. Dubl vurmuşam, məftil hörmüşəm və o formada binaya yapışdırmışsınız. Aysa. Yəni bunları standart daş tapmaq çətin məsələdir. Zülümdür, çətin zülümdür. Yox, zülümdür. Yəni ona görə də məsələn bunlardan ötürü çox əziyyət çəkmişəm. Keçmişlə müasirliyin sintezi. peş andan peynası ilə qədim əşyalar. Qədim samavarlar, satıl, su qabı, aftafa, ləyən, orada nədir onun adı? Tabaq. Ağacdandır, o ağacdan düzəldir. Ləməngi hazır vurum düzəltməyə, tabaq. Məsələn, elə aftafa olub ki, onun dalınca 2 il yetmişəm. Durna çırağı. Durna çırağı, bəli, mistəndir. O samavarda məsələn 11 dənə Rusun peçatı var. 11 dəfə mükafat alıb. 11 dəfə mükafat alıb. Bunlar biz camlar damısı. O avtobadan ötürü çox əziyyət çəkmişəm. 2 il bir adama yalvarmışam. Axır ki, adam tapmışam, ondan ala bilmişəm. Əvvəllər adi bütün evlərdə olurdu. Dəstəmaz alanda əl suyu verməyə. İndi gedir əl suyu ehtiyac yoxdur. Sonra müasirləşdi də o əl suyu verən, məsələn, avtobadan o oldu. Bürüncdə. Moralısı budur ki, mənim həyətimə gələn adam boş gəlmir. Bir də siz boş gəlmişsiniz, məsələn. Antikvar əşyə gətirirlər. Biz sunaqqızda əli boş dur, əli doluyor. Sağ olun, zarafa dirirəm, hə. Yox, zarafa da dedin, gələn dəfə gələndə nəsə gətirəcək? Oldu. Azərbaycan, o görürsünüz, o səhənglər, məsələn, onu bilirsiniz, onlar nə üçündür, su üçündür. Lahıcdan almışam. Bulaqdan. Ki, bulaqcada bulaq var. Bulağı yoxdur, bu belə dəb də olmayıb, məsələn, qızlar çiğnəyib, amma bunlar o tərəfdən gəlmə əşyalardır. Məsələn, onu lahıcdan almışam, gətirmişəm, sonra burada bir daha... Deməli, siz o Respublikanın rayonlarına gedəndə hökmən oradan nəsə bir qədim əşya bazarlardan alırsınız. O, yaxşı bir şeydir. Amma hökmən hər birinin qarşısı üçün bir löfə, xırda löfəcik düzəldin ki, hardan, neçənci əsrdir, neçənci əsrin məhsuludur. Yəni, gələn adamlar elə bir göz yaddaşı ilə də, vizual olaraq da o muzeyin eksponatları ilə tanış ola bilsinlər. Olar. Eksponat çoxdur. Gələcək üçün, inşallah. Onu eləyərəm, kataloqlaşdırıram. Çünki muzey olursa, eksponatlar hamısı qeydət alınmalıdır. Nühəm Muslinin nömrəsi olmalıdır, adı olmalıdır. Onu inşallah eləyərsiniz. Hazır, mən sizə bir dənə fakt desəm, özünüz çox təcrübələnəcəm. Mən Hind okeyəndən bir qara sumka, bu video çəkən oğlanın sumkası boyunda daş gətirmişəm. Nə danışsan? Haradadır? İşlətdim yerində. Zamanat gedir, Hindistana gedir, əşya alır çox vaxt. Xüsusən Boracı alırlar, gedir, hökmən şumotka almalıdırlar. Sən getmirsən, daş yatırmışsan. Bizim gömrükçilər də 2 saat, 3 saat, baxım, daşın içində nə var? Bu nə var görəsən bunun içindəki, bu ağırlığında. Axırda yəqin əmir olmaq ki, bu daşdır da, bu adam bu daş aparırsa, bu... O daşları harada istifadə eləmişsin, həmin Hindokyanından gəlmək? Balıq qulaqları yuxarıda dolar. Çox əcaib, maraqlı balıq qulaqları vardı. Elə bir təbiət onları yaratmışdı gül çələngi kimi. Maşallah. Qazanlar. Mis qazanlardır, bunlar hamısı samovarlardır. Bu, Hacı Baba, bunları görürsün bu suları, bu yolları. Bu yollar kobra ilanın tipindədir, novlar. Bunlar, məsələn, həyətə qar yağış yağanda bizim işimiz yoxdur. Özü-öz axarı ilə çıxın gəlir. Baba, bu hissəni, Hacı, bunu mən oxşatmışam Bakı, İçəri şəhərin qala tipində, məsələn, eləmişəm. Ki, baxan, rəmzi mənalar olsun. Bu əsas, bu da bir şeydir, söhbətgahdır, söhbətgah yeridir. Hər yerdə oturmağa yerlər var, bəli. Hazır buyurun, hazır buyurun. Bura sizin deməli ayrıca bu ləmdir, Lənkəranın cənubun ümumiyyətlə simvolik
simvolik yaşayış obyekti. Ləm, elədir. Yeni forması. Yeni müasirləşmiş. Müasir forması, hələ tam hazırdır. Amma qonaqlar gələndə oturub. Neoklassik. Neoklassik. Bax, çubuqlardan, ağac çubuqlarından hörülmədir. Bunların hamısı, bunlar hörülmədir. Bunların hamısı vaxt istəyir, zaman istəyir. Hövsələ istəyir, səbr istəyir. Allah sənə də verib o hövsələni, səbri. Hazır, anda mən sizə bir dənə şey deyim ki, bu işim mənə o qədər xeyri olub ki, mən işləyə-işləyə hazır şeyləri beynimdə... Beyni sakitləşir, əsəblərin sakitləşir. Ay, sağ ol. Daş sındıranda bir sən adama nə ləzzət eləyir. Sındırırsan əsəblər... O, ümumiyyətlə, adam əsəbi olanda nəsə vurub sındırmaq istəyir. Ay, sağ ol. Sındıranda... Kimsə evində qab sındırır, boş qab sındırır, mən isə daş sındırır, əsəblərim sakitləşir. Ona görə də sən bu qədər hövsəlin olub da. Yoxsa buna dözmək, bunlar hamısı bir-bir, hər biri ən azı bir 10 dəqiqə, 15 dəqiqə, 1 saat vaxt aparan alətlərdir. Nə bilim, nə deyim bunlara? Maşallah. Tıspağı da düzəltmirsən burada, göbələyi də düzəltmirsən burada. Onu uşaqlar düzəldirlər, o işləri. Sonra ağac oyğunda gütçək. Xanım əkibuları. Mən eşitdim, öyrə sizin xanımız həm də o da elə, ona görə sizlə çox deyilməyib. Ona görə çox deyilməyib. Çünki o elə bil ki, xəbriz eyni yerdən yoğurulub söhbətidir. Yəni, sizi tez anlayıb, yola verib sizi. Çünki özü də kolleksionerdir. Eşitdim, öyrə külqabı toplayır. Bəli, çox belə maraqlı bir... Naibə xanım. Həm də tələbə yoldaşız. Həm də tələbə yoldaşım olub. O da ingilis dili müəllimidir. O da ingilis dili müəllimidir, bəli. Siz eyni məktəbdə işləyirsiniz? Xeyr, ayrı-ayrı məktəblərdə işləyirsiniz. O, külqaba həvəskarıdır. Qismət olsun ki, göstərməm. Siz çox sigaret çəkənsiniz ona görə, yəni... O, həmişə deyir ki, sigaret çəkmə, amma öz külqabları yığır. Təhrik eləyir. Bir yandan təhrik eləyir, o yandan da deyir çəkmə. Xaricdən kimlərlənsə, qohumluğumuz, dostluğumuz varsa, bir dənə xaişi var. Gələ bir dənə külqabı get. Bir təxminən neçə ölkənin külqabısı var sizdə? Var, nə Amerikadan var, sonra... 30-40 ölkənin ola. Gəmidə işləyən dostlarımız var, hər ölkəyə düşəndə bir dənə külqabı oradan götürürlər, alırlar, gətirirlər. Bu, Azərbaycanda bu yeganə məkandır ki, çay daşlarından həyət bazasında muzey yaradıb. Yəni, açıq səma altında muzey yaradılıb. Bu, yəni, mən şəxsən görməmişəm. Eyni zamanda ilk dəfə də eşidirəm ki, həmişə həyət yoldaşına qarşı bir içki, bir də sigaret məsələlərində peşəkar deyinən qadınlar özü külqabı toplayır. Yəni, bu da qeyradı bir məsələdir. Yəni, olmayan bir şeydir. Acar axtara, sizin eksponatlarınızın hamısına baxmaq istəyirik. Çünki bizim özümüzdən asılı 4 cəlb edir. O ağac oyuğu ağacdan götürdüyüz. O da bir qəribə bir cazibəsi var. O da bir maraqlı bir şeydir, eksponatdır. Siz su... Burada şəlalədir, mini balaca şəlalədir. Deməli, bunun içindən verirsiniz, şəlalə tökülür, su tökülür. Azir, bax, bu... Yadızda da bu təzə yol açıldı bizdə İpək yolu. Mən oradan daş yığmağa gedirdim. Daş yığmağa gedirdim və bir türk mühəndis vardı, mənlə maraqlandı. Gəldi, əfəndi, nə edirsiniz? Dedim ki, mən daşdan muzey yaradıram, mənim maraqlı daşlar. Bu şəkillər göstərdim, ona xoşu gəldi. Xoşu gəldi, mənə deyir ki, sizə mən yaxşı daşları göstərəcəm. Mənə zəng gelirdi ki, əfəndim, bu böyük bir dənə granit daş var. Getdim bir də və gördüm ki, haradasa tondan yuxarı ağırlığında mən o daşı doğradım orada elə hissə-hissə. Gələn-gələn maraqlarına dərə bu, neydir bunu? Mən ona haricə 10-15 reisə o granit daşı daşıyıb gətirdim. Bir də mənə zəng elədi ki, əfəndim, biz Cəlləbaddan, kurqanlardan, dağlar, təpələrdən biz torpaq gətiririk. Orada eksponatlar var. Orada təpənin altından maraqlı eksponatlar çıxıb. Və tunc dövrünə aid yabadı, tunc qılızdı, saxsı qablar filan. Dedim, mənə lazımdır. Ünvanı verdi, getdim ora, çox belə çətin yerdə idi, Cəlləbadın uzqarında. Və bu küp qabı görürsünüz, Hacı, bu saxsıdır. Bunun ən azından 1200-1400 il tarixi var. Bu saxsı yerin altında orada qalıb, bu daşlaşıb. Yəni, bu həmin o Cəlləbad kurqanlarına. O kurqan hansı tərəfdə idi? O girişdə, kurqanda, ya... Cəlləbadda dağlara tərəf. Hə, qara çazımlıza tərəflər. O tərəf bilmədim də. Mən getdim, bunları həmin bir qadına vermişdi. Mən onları ondan, yəni pullarını aldım. Bundan 5-6 dərəf. Orada... Bazı bir dən bura eksponatçıya göstərəcəm. Bir dən bura gəlin, qardaş, bir dən bura gəlin. Bu çölməkdir. Çölməkdir. Çölməkdir, görürsünüz. Demək, bu çölməkdə haradasa bir 10 nəfərin yeməyi pişirmə olar. Ay, sağ ol. Bir dəfə haradasa bir 15 ilin söhbətidir. Lənkərandan biri mənə zəng elədi ki, belə bir qab var, Bəlləbur qalasından çıxartmışıq, tapmışıq. Lənkəranda Bəlləbur qalasından. Getdim və razılaşdıq. Gördüm, eynən şey. Razılaşdıq və
Və bunu aldım, gətirdim. Məsələn bu. Ha, bu bəlla burdan gəlib. Bəli, bəlla burda. Qardaş, bir dənə də burada eksponat göstərirəm sizə. Bir dənə mən Hacı. Ha, pol üstüzə. Hacı, bir dənə bura baxın. Bu saxsıdır. Dəmirdir. Bu saxsıdır. Bu da Bəlləbur qalasından gəlir. Ha, plovsuzandır da. Bəli, plovsuzandır. Ya onunla meyvə süzüblər, nə edirlərsə. Meyvə yuyublar, ha. Ha, bunun da bu Bəlləbur qalasından çıxıb bu da. Sonra orada bu hissəni görürsüz, hazır nəyə oxşadırsa buranı, daşı bu. Bura Xudafərinə oxşatmışam bunu. Xudafərin körpüsünün simvoludur. Yəni bu həmişə baxanda... Gəl onu aşağıya qədər şey eləyədiniz, uzadaydınız. Yox, mən bu hissəni oxşatmışam da. Əvvəl buranı hörmüşdüm, sonradan yadıma düşdü ki, mən bunu elə eləyim, həm də bura eksponat düzməyə moral yer olsun. Xudafərin körpüsü. Xudafərinin simvoludur. Siz bu öz gözəlgahınızın guşələrinə də ad qoya bilərsiniz. Məsələn, Xudafərin körpüsü, nə bilim, burada Təbriz qalası, ya burada nə bilim, dağ şəlaləsi. Çox... Ha, hazır bu... Gədim, tikiş maşınları. Zinger, Zinger. Məşhur Alman tikiş maşını. Çox, Boradiyatda ən qədim o tikiş maşını deyilənə görə bu olub. Birinci tikiş maşını. Bunu mənə veriblər. Kim olub onun ustası? Yahudi olur yəqin. Bilmirəm, yadımda qalmayıb. Amma bu da maralı tikiş maşını. Bu tikiş maşının tarixçəsini bilirəm. Bizdə Sarı kəndi var da, bir Nərmanabad deyir. Sarı. Orada bir dənə yaş qadında Rus yaşayırdı. Yaşqa. O yaşqa bu tikiş maşını ilə işləyirdi. Qozaldı, öldü, ondan sonra onun tikiş maşınını mənə verdilər ki... Əbə, bunlar hamısı vaxt gələcək, yadından çıxacaq. Onları yaz, qoy ora, bu tarixi yaddaşda saxlama, həm də yazıda saxla. O, ipə əyirməyədir, ipə əyirməyədir. Bəli, ipə əyirmək üçün. Bu nə alat idisə bilmirəm. Turpaya da oxşuyur. Yox, yox, yox. Çəliyin kəlləsinə də oxşuyur. Hə, bu nə alat idisə... Çomağın kəlləsi, ya nə bilim. Çoxdur belə eksponatlar. Qaribə eksponatı. Sonra baba burada arxada... Bu sandıq mənim çumalı olub. Sandıq burada bizdə Havisnənə olub, Havisnənə. İndi də onun adı məşhurdur, kişi kimi qadın olub. Havisnənə? Havis. Hafiz, mənim adaşım olub ki. Belə olar da yəqin. Havis deyiblər ona, Havisnənə. Hafiz də olabilir, Havuc da olabilir. Havuc, yəni bir narıncı rəngli qadın olub saçı, olə də olabilir. Bunlar... Aa, ütülər, kömür ütüləri. Kömür ütüləri deyil, burada bəzi qablar, müasir qablar da var. Hazır, o biri tərəfə keçək. Keçək. Onlar hamısı çox şeydən çıxıb, məişətdən çıxıb, amma tarixdən çıxmayıb. Onunla bizim xanlarımız, şahlarımız, bəylərimiz paltar ütüləyiblər. Yəni bunun bu tarixi kökləri var. O da çox maraqlıdır. O çotka. Çotka hesab. O tərəfə keçək, Hazır. Mən sizə o barədə məlumat verəcəm. Hazır babaları görürsünüz. Bunlar əl dəyirmanı deyək. Bəli, hər evdə olub. Əl dəyirmanı olub. Ya məhəllədə olub, gəliblər. Hər evdə, burada üyüdüblər. Bunun cürə və cürləri, görürsünüz, üst forması. Məsələn, bu qədim, Boracaya ən qədim o... Bəlkə bunun neçə min il yaşı var. Bəli. Bunları hamısını bir-bir çağırıblar, mənə veriblər. Bu da, bunların hamısını siz özünüz, şəxsən özünüz tikmişsiniz. Taxta işi, dəmir işindən başqa. Qalan nə varsa, hamısı... Daş işləri siz deyil. Hamısı mənliydi, hamısı mənliydi. Bunun layihəsini də özünüz vermişsiniz. Bəli, bəli, hamısının layihəsini. Köhnə piyano. Köhnə piyanodur. Köhnə düşmüş piyano. Hazır, mən sizə bir də maraqlı nə göstərmək istəyirəm. Bax, bunları görürsünüz. Bunlar həvəyin dəstələrdir. Qədimdə bundan əzirlər. Mən çaylar boyu gəzdim, mən bu həvəyin dəstələri tapmışam. Baxın. Hamısı həvəyin dəstələridir. Qədim, indi bunların cürəbəcür formaları çıxıb. Bunlar hamısı qoz sındırmaya, qoz əzməyə. Bəli, bəli. Qoz ya başqa bir şey. Hazır bir dən baxın bu daşa. Bu nədir bə? Görün, nə maraqlı daşdır. Baxın. Baxın, görün, necə maraqlı daşdır. Elə büyük qoşa naharadır. Nə üçündür bu? Nə bilim, nə üçünsə, yəni bu belə bir daş. Maraqlı da bu, nə üçün ola bilər? Bax, o unudulur da, onları unutdurmamaq üçün. Bu, bizim xalqın o zəka inkişafının, intellekt inkişafının göstəricisidir. Nədən, haradan, haraya gəlmişik, nərədən, nərəyə. Bax, bundan biz gəlmişik, müasir elmə, texnikaya. O olmasaydı, bunlar olmazdı. Çünki inkişaf yolunun əvvəlidir. Əksəriyyət həvəyin dəstələrdir. Görürsünüz, bax, həvəyin dəstələrdir. Görürsünüz, hamısı, məsələn, altdan yerə... Soğan əzməyə, qoz əzməyə. Mən bunların çoxunu viləşdən tapmışam.
Məsələn, ora istirahatı uşaqları aparanda mən gedmişəm, düşmüşəm çay boyu, axtarmışam, bir şey tapmışam. Bu çay qırağında niyə olmalıdır ki bu eksponatlar? Onları yuyub hardansa yaşayış yerlərindən gətirib. Çay gətirib, su gətirib, sel gətirib, sel gətirib, sel gətirib. Ha, burada da aşağıda da burada balıqlar var, indi suda görünmür, çoxdur balıq. Deməli siz balıq ehtiyacınızı elə burada ödəyirsiniz. Yox, yox, yox. Peki, hə, burdan ödəyirsən. Hə, yox. Qabaraqlı olsun da. Deməli bu ləm torpaqda yox, suyun içində qurulub. Sizin ləmin bir qeyri-adilidir, ondan ibarətdir. Bu ləm suyun içindədir. Və burada siz bir dənə bir göl yaratmışsınız. Bu gölün içində balıq bəsləyirsiniz. Yəni Boracaqdan daha Masallıya gəlməyə, Lənkərana gəlməyə ehtiyac yoxdur. Balıq ehtiyacınızı elə burada ödəyirsiniz. Torat, domca at ya da qırmaq at, fərqi yoxdur. Balığın hazırdır. İndi görək gün ortaya nə edirsən. Az bir də maraqlı şey göstərəcəm sizə. Bu nədir? Bu iynə qabı qabıdır. Boracaqda bir iynə qabı, iynə qabı zad. Ha, iynə, iynələri orada sancılmışdır. Amma mən bura çəltik döymüşəm. Çəltik döymüşəm. Qardaş bir dən bunu böyle yaxınlaşın baxın. Bak bu düyüdür, düyü. Görürsünüz. Bu düyü bu... Hələ döyülməmiş, əzilməmiş. Döyülməmiş düyü. Bak bu görürsünüz, həsir materialından düzəldilmiş bir şeydir. Maralıq. Bu, ümumiyyətlə bu layihənin özü maralıdır. Mən su içində ləm görməmişdim. Özü də ki, axşam orada yatırsan, ürəyindən balıq keçdi, tarab tilovu atsan ora, hazır, səhər götürəcək, çıxar, at tavaya. Bu, Məhməd müəllim, maraqlıdır, bu nə meyvəsi, nə bitkisidir? Çay döyür, bu, nədir o belə? Bunu xanım əki, bilmirəm, bundan biber hazırır, hazır. Biber hazırır, deməli, istiyotlu bir şeydir. Təbii biberdir. Acı bir şeydir. Bəli, bəli. Çox maraqlıdır. Burada maraqlı küflər var. Məsələn, bu da Boracadan, məsələn, bu küpün arxasınca mən bəlkə də 3 il, 4 il düşmüşəm, ala bilməmişəm. Haradan gətirmişsən? Boracaqdan da birini dedi, atamın yadigarıdır filan. Axırda özü sağırdı, dedi, gəl apar. Ta qədimlərdə belə bir adət olub. İnsanlar, indi bəzi adamlar özləri üçün qabacından qəbir hazırlayır, qəbir tikir, buna elir. Küp qəbirsanlılar olub. İnsanları küpün içində dəfn edirlər. O küpün içində onu salıblar, ağzını bağlayıblar, bastırıblar. Küp qəbirlər, o tanış Muğan mədəniyyəti deyilir. O küp qəbirlərdə mən də işdə çox görmüşəm, böyük qəbir, küplərdir. Taxıl küpləri var, dəfn eləməyə küplər var. Bu yəqin taxıl küpü olar. Ola bilər. Balıq küpü də ola bilər, balıq şorlamağa. Amma Boracıya dəniz qırağına yaxın olmadığı üçün biraz bu balıq şorlanması biraz ikinci dərəcəlidir. Yəqin ki, taxıl küpü olub, taxıl saxlamağa. Çox maraqlıdır, çox böyük bir şeydir. Bir də ki, bu mənim oğlumun evidir. Bəs istədik ki, onun da fasadın mən bu cür hazırlayayım. Amma çox sətinliklə bura qədə eləmişəm, hələ bir hissəsi qalıb. Bu daşları görürsünüz, bəzəli daşları. Özü belə istədi, bunun pilləkəni belə yaradır. Bunları Girdman çaydan getmişəm. Nə danışsın? Bəli, bu daşları Girdman çay bizim Şirvan zonasından keçir, gəlir. Gedib orada çayda yığmışsınız və onu nə zülümlə bura gətirmişsiniz. Bəli, bu maşını da istəyirsiniz göstərəm. Maşının adı daşdaşıyandır. Demişəm, o maşını daşdaşıyan məsədir. O daşdaşıyan maşındır. Ona heykəlin qoyacaq ya da özüm qoyacaq ki, bu məndən çox əziyyət çəkib. Sizdən bir yerdə bu müzeyi yaradım. Qadaş, mümkün olsun maşını götürün. Çünki o tarixdə qalsa yaxşıdır. 44-770. 100 tonlarla daşdaşıyıb bu maşın. 100 tonlarla bu maşına mən daş vurmuşam. Bəzi adam hatta rişkant deyilib ki, sən Mercedes-ə daş vurmuşam. Mercedes-ə şərəf vermişsən. İnşallah o zaman gələr, necə orada qədim eksponatlar var, əl radioları, VF, VES əl radioları, televizorlar var, vaxt gələr, sizin bu, inşallah bu muzeyi daha genişlənər, elə bu Mercedes-ə də bu muzeyi eksponatı kimi qoyub saxlayalım. Onun üçün gələk yuxarıda bir şey hazırlayın, mənim həyətim bolacaqdır. Burada hər nə millidir, Mercedes nə, bu Yapon qozundan başqa. Mercedes Almana məxsusdur, bu Yapon, bizim indi belə deyirlər də, Yapon qozu deyirlər. Bu qoz ağacı. Bu qoz qəribə deyil, bu əkmişsiz özü çıxıb. Əkmişəm, bunu haradasa bir 35-37 il bundan qabaq əkmişəm bu qoz ağacını. Məhsuldarlığı necədir? Məhsuldarlığı
demək olar ki, nəslimizi ödəyir. Sizin bütün nəsliniz bu. Bizim nəslimizi bu qozağa ödəyir. Ay maşallah. Ay maşallah. Bərəkətli olsun. Bərəkətli olsun. Ha, hazır. Deməli Məmməd müəllim, bura sizin belə deyək, kariyerin kiçik bir hissəsidir. Hərçənd ki bütün daşları elə tikdiyiniz yerdə çox basındırırsınız. Deməli daşları siz burada emal edirsiniz. Bəli, mən daşları eynəyə saxıram. Aha. Gözə çıxıram və ondan sonra kobaltlarla. Kobaltlarla elə yerinə vururam ki, məsələn görürsünüz qənd kimi. Görürsünüz? İstədiyim formada mən daşları. Daşı deməli istədiyiniz formaya elə doğrayanda salırsınız. Bəli. Bu çox zaman bunun daşın bu hissəsi mənə lazım olur. Onda mən burdan vuran kimi daşın görürsünüz bu hissəsi, bu görünən hissəsini mən bu cür düzəldirəm. Çox qobaq daşındır. Bir daha etiraf edirəm ki, bu bizdə adətən deyirlər ki, iynə ilə gör qazmaq ən çətin məsələdir də. Bu iynə ilə gör qazmaqdan betər bir şeydir. Yox. Hər bir daşın üstündə işləmək, hər bir daşın sındırılmasına öz zövqünə uyğun sındırmaq. Nə deyim, mən heyrət eləmək istəyirəm. Bu, Allah sənə onsuz da kifayə qədər səbir hövsələ verib, biraz da artıq eləsin. Bu daşları bir ay bundan qabaq Nabrandan gətirmişəm. Məsələn, yığmışam orada. Deməli, siz hara gedirsiniz, gözlərinizə daş atarsınız. Hətta mənim evimə gələn adamlar da bəzən daş gətirirlər, pay gətirirlər. Mən qəşəm. Birinin deməli, qonağa gedəndə şokolad aparırlar adətən. Bizdə belədir, ya meyvə apararlar, ya nə bilim, şokolad, karobkazı belə apararlar. Deməli, sizə gələn qonaq ancaq fikirləşir ki, daş gətirir. Eksponat aparır. Daş gətirməli. Bəziləri daş gətirirlər. Deməli, mən Allah qismət eləsin. Ərafatda ora ən müqəddəs yerlərdən biri sayılır. Bütün deyil, peyğəmbərlər gəlir, oradan keçir. Ərafat da bir o həccin vacibat əməllərindən biridir Ərafatda ziyarət eləmək. Mən oradan daş gətirmişdim. Çox qəribə daşlardır. İnşallah növbət dəfə bura qismət olsa gəlməyimiz, mən o daşlardan sənə hədiyə eləyərəm. Mənə dedilər, daş götürmə, günahdır, biri də olmaz, biri də nə olmaz. Mən gətirdim. Ağ daş, daş ağ idi. Ay, sağ ol. Yordaniyada, məsəl üçün, torpaqdan qırmızı daşları çıxırdı. Ağ daşlar çıxırdı. Estoniyada, əsgəri elədiyimiz yerdə, Pribaltikada, Litvada, Estoniyada, daş kəssəydi, hər inanda, daranı lapatka vururdun, daş kəssə çıxırdı, rəngli daşlar çıxırdı. O elə yer mənə lazımdır, rəngli. Çox qəribə, qəribə yeydi ki, onlar sənin yerində oradır. O, mən bu işləri internetə qoyandan sonra, Fransadan biri mənə bir dənə, biz kamin deyirik də, ocaq. Ocaq şəkili göndərdi ki, yəni bunu düzəldə bilərsən, o həqiqətən rəng bərəng maraqlı daşlardır, çox böyük kamindir, sizi göstərərəm onu. Amma çox təsdiqdən bizim zonada rəngli daş yoxdur daha az. Rəngli daş çıxmır. Boz qara daşlardır. Boz qara daş çıxmır. O da nədən o rütubətdən, yağmurdan irəli gələn xüsusiyyətdir. O quru yerlərdə o daşlar müxtəlif rəng ala bilir. Torpaqla reaksiyaya girir, rəng ala bilir. Məmməd müəllim, sizin bu gözəl gaha hansı ölkələrdən tamaşaçılar, qonaqlar, turistlər gəlir təxminən? Yəni, kimlər gəlib, baxıb, buranı görüb? Vəzifəli şəxslərdən, vəzifəsiz şəxslərdən fərqi yoxdur. Kimlərin adlarını qeyd edə bilərsiniz? Mənim növbəti sualıma giriş verəcəksiniz. Hazır, ən çox azərbaycanlılar gəlir. Məsələn, Amerikadan dostlarım olub, onlar gəliblər. Amerikadan ailə gəlib. Ceyd adında bir qız vardı, burada yaşayırdı. Burada işləyirdi məktəbdə. Onları cəlb eləyən nə idi? Qonaq pərvəri bir. İkincisi, buranın hava, yəni bu şərait ilə. Dedi ki, icaza verirsən, qız yoldaşımı dəvət edəyim. Dəvət elədi, Kil adında bir qız idi. Bizim şalarında Killer deyirdilər o qıza. Kil adında bir qız gəldi, o da bayandı, çox razı qaldı. Sonra dedi, icaza ver, ata-anam gəlsin. Ata-anası gəldi. Bütün nəsli gəldi. Yavaş-yavaş gəldilər, mən də onları çəkirdim, verirdim diskə. Sonra xəbər göndərdilər, bütün Vaşinqton sizin o həyətə, filana, o ab-havaya baxır. Yəni, şəraitə baxır, süfrəyə baxır, zənginliyə, süfrəmiz. Həmişə qonaq gələndə 50 cür yemək bişirir yaxın üçün. Amma onların yediyi ilə bizim ki, məsələn, çox fərqlidir. Onlar 2 dənə pomidor, 1 dənə bitkə çörək qutardı. Bir dənə maraqlı daş, bir dənə qardaş bunu göstər.
Biz bu yaxınlarda... Mən başka şey soruşacaydım. Deməli, bu kadar adamlar gəlir, vəzifəli yoldaşlardan, rayon rəhbərliyindən gələn olur, imkanlı şəxslərdən gələn olur. Bəs mənim üçün maraqlıdır. Bu sizin muzeyi daha da gençləndirmək olar, daha da böyütmək olar. Bunu dünya turist xəritəsinə salmaq olar. Məsələn, Boradicaha gələsən, Boradicah məscidində namaz qılmayasan və yaxud da ki, Məmməd Əvəzoğlunun Daş Muzeyində olmayasan, bu, yəni elə bilin ki, Moskvaya gedib Kremlə baxmamaq, Sankt-Peterburqa gedib Ermitajda olmamaq qədər belə eyni bir şeydir təxminən. Bu adamlar gəlirlər, baxırlar, heyrətlənirlər, sevinirlər, təəccüblənirlər, belə qürurlanırlar. Bəs kimsə sənə bunun genişləndirilməsi üçün bir yardım göstərmək, sponsorluq eləmək, bu barədə nəsə bir təklifat edibmi sizə? Ya elə belə hamısı quru-quru qurbanın olum. Elə belədir. Bir dəfə bu bizdə icra hakimi vardı, Rafil müəllim gəldi dəstəsi ilə, gəldilər, oturdular, xeyli söhbət elədilər. Lan, gedəndə əlin uzatdı ki, müəllim o eksponatlardan biraz verə aparaq müzeyə də. Dedim, Rafil müəllim, siz gələ mənə kömək eləyəsiniz, mən bunu genişləndirəm. Siz məndən eksponat istəyirsiniz. Dövlət adamları... Mənə belə çıxır ki, Masallı muzeyi sizin muzeyinizin yanında kasıb görsənir. Yox, zəngindir. Oran Şikadara muzeyi ora getdi, ora çox, orada zəngindir. Amma, məsələn, o dövlət başçısının o cür deməsi mənim üçün maraqlı gəldi. Dövlət başçısı, dövlət məmurunun. Dövlət tərəfindən... Turizm Nazirliyinə dəfələrində xəbər eləmişəm, turizm mavini var, mənə videoları göndərmişəm, gəlib baxacaq, pandemiyadan qabaq gəlib baxacaqdılar, nə biləyim, turizm layihəsinə salacaqdılar. Bunu o layihəyə salsalar, onu turizm xəritəsinə salsalar, bura çünki əlavə kapital qoyuluşu tələb edir. Əgər əlavə kapital qoyuluşu olarsa, bu sizin imkanlarınızı biraz da genişləndirər. Və siz genişləndirərsə, mən əminəm ki, siz burada daha böyük möcüzələr yarada bilərsiniz. Məmməd müəllim, mən bu sənətkarlığınıza, vallahi heyranam, sizin sənətkarlığınıza söhbət yoxdur. Deməli, biz sizi sənətkar hesab edərək qapınızı döyməkdə səhv etməmişik. Amma bizim Zərban Televiziyasının sənətkar qapısı rubrikası ilə yanaşı bir Mimoza bağı rubrikası da var. O, bizim ədəbi publisistik bir rubrikadır. Orada ancaq şairlər, yazıçılar dəvət olunur. Mən düşünürəm ki, bizim Mimoza bağı sizin bu bağınızın yanında biraz kasıbdır. İnciməsin mənim bağım. Sizinlə Mimoza bağının rubrikasına keçid eləmək istəyirik. Çünki siz həm də şairsiniz, bir şair olaraq və bütün bunları yaradan bir adam eyni zamanda şairdir. Adətən sərt daş kəsə ilə işləyən adamlar xarakterəcə bir az sərt olmalıdır, qabı olmalıdır. Amma siz poetik ruhlu, şair təbiətli, qəlbi şairana hisslər, duyğularla yaşayan bir insansınız. Bu, heç bir üst-üstə düşən məsələ deyil. Təzə təşkil edir. İndi ona görə də mən istəyirəm ki, bu auradan, bu əhvaldan çıxıb poetik əhvala düşək. Poetik əhvala düşmək üçün gəl bu şəlalənin yanında bir balaca əlimizi yuyaq, bir sərin sudan. Nə gözəl. Baba, görürsünüz, mən bu nəhrlərdən qəşən su axır. Ondan sonra poeziyə gedər. Bax, su gedir, görürsünüz, kanallardan gedir qəşən. Nə gözəl, nə gözəl. Bu artiziyandan gəlir, tərtəmiz sudur. Qayda çox isti olanda gir onun altında sərindən. Hə, nəvələr üçün keftir həm. Hə, girirlər, cismirlər orada. Su ilə oynayırlar daim. Gözəldir. Gəmi cəhədir. Nəvənin gəmisinə. Nəvənin gəmisinə bax. Nəvənin gəmisinə bax. Deməli, nəvə Xristofor Kolumbdur da, öz gəmisini bıraxdı. Amerikanı kəşf eləməyə. Get, bala, kəşf elə. Yolun açıq olsun. Nə gözəl, nə gözəl. Su öz axarı ilə, öz yolu ilə getdi bağa. Həm də bağı su varısa. Bəli. Məmməd müəllim, sizin həyatınızda adam elə yəqin ki, ya şair olar, ya yazıcı olar. Çünki burada elə bir sakitliyi var. Bilmirəm, bu yəqin o daşlardan gəlir. Daşlar bütün ətraf səsləri özünə cəm edir, ya nə edir? Çox əcaib, qəribə bir sükut var, sakit var. Sakitçiliyi var və bu sakitçinin öz səsi var.
o səsi duymaqdan ötürü mənə elə gəlir ki, yaradıcı insan olmalısan. Yəni sizin şair olmağınız mən belə başa düşürəm tam təbiidir. Amma adətən bizim Azərbaycan xalqının belə bir xüsusiyyəti var. Çox vaxt vurulanda, bir aşıq olanda bir xanıma, qadına şairlik başlayır. Və o şairlik də nə qədər davam edir? Əgər o gözünə döndüyüm o gözəl qız bu bəndəni çox incidirsə, onun şairliyi topuğuna vurur. Yəni daim o şairlik onda qalır. Yox, əgər yəni əslində o xanım bizim ədəbiyyatımıza xidmət edir. Yox, məsələ tez həll olursa. Sənin ruhunu yadıma düşdü. Yox, əgər məsələ tez həll olursa, o adamın yəni şairliyi də gedir işinin dalınca. Yəni tez bitir. Siz də necə belə düşünək? Bu şairlik nədən başladı? Bəzən milli hisslərdən, bəzi milli təəssübkeşlikdən, vətənçilikdən, siyasi duyğulardan, düşüncələrdən, kasıbçılıqdan, dərddən, sərdən. Yəni nəsə bir stimul olur, nəsə bir təkan olur ki, insanda o öz hisslərini fərqli fikirlərlə, cümlələrlə, sözlərlə ifadə etmək yanğısı yaranır. Və beləcə ədəbiyyat yaranır, poeziya yaranır, nəsir yaranır. Bəs sizdə bu nədən yaraldı, nədən o başladı şairlik? Və birdən-birə bir hiss elədiniz ki, şeir yazırsınız, yəni necə oldu? Maraldı mənim üçün. Hazır, mənim atam hərdən yazırdı, bir bənd yazırdı filan. Mən də 5-6-cı sinifdə oxuyanda başladım, bir dənə yazdım, verdim ataya ki, ata bir dənə bax gör necədir. Ata müəllim idi? Yox, adi insan olmayıb. O ştangist olub, daş qaldıran olub, idmançı olub, güclü idmançı olub, respublika çempionatlarında çox iştirak eləyib. Demək, göstərdim, oxudu, cırdı, atı, diqqət dərsində məşğul. Deməli, daşa meylin, təməlin hiss elədim. Atadan, atanın daş qaldırmağa həvəsindən. Genetik bir dalğa olmalıdır. Ümumiyyətlə, bizdə uşaqlar 5 uşaq olmuşuq, hamımızın istedadı. Mənim kiçik qardaşım Rusiya Rəssamlar İttifaqının üzvüdür, rəssamdır, akademikdir. Ay maşallah. Həm də Yekaterinburqda adı nədir, necədir? Mirzə Məmmədov. Mirzə Məmmədov. Sonra o biri qardaşlarım da hərəsi müəyyən istedad sahibidir. Mən də uşaqlıqdan elə şeir yazmağa başladım. Sonradan maniyalar imkan şey eləmədi. O, yəni problemlər artdıqca poeziyaya bağlılıq da gücləndi. Məsələn, bir dəfə şeirlərimi vurdum qoltuğuma, getdim Çağırış qəzetinə. O redaktor kimisə oxudu, baxdı, dedi ki, zəif sevirsən. Dedim, zəif sevirəm, yoxsa zəif yazıram. Dedi, yox, güclü sevsəydi, güclü yazardı, zəif sevirəm. Nəysə, mən birdən-birə nədənsə oldu, keçdim məzəli şeylərə. Məsələn, məzəli bayatlar yazmağa. Rəhmətli Vaqif Hüseynov deyirdi, o Çağırışın redaktoru olur. Yadımdadır. Məzəli bayatlar yazmağa başladım. Eşki başında gəzir, 15 yaşında gəzir, Leyli dəvədən düşüb, indi maşında gəzir. İndi də bu Leyli mahnısı ilə bunu oxuyurlar toylarda. Və başladım elə şeylər yazmağa. Sonra atmazalar yazırdım. Qaynana istədi ki, gəlinin abrın büksün ətəyinə, gördü ki, gəlinin ətəyi yoxdur, şalvar giyinib. Yəni, belə atmazalardan məşhurlaşdım. Sonra mən 77-79-cu illərdə Lənkəranda rəhmətli Məməsəl Əliyevin Yazıçılar Birliyinin Lənkəran bölməsində. Ora 2 ilə qədər getdim orada, məsələn, mənim xeyri çox oldu. Hətta təsadüfən Aztevi gəldi, birinci məni çəkdi orada. Orada şairlərdən biri dedi ki, bura bax, bu uşağa bax, burada da bunu bəxti gətirdi ya. Kəhən düşən kimi bunu çəkəcəkdir. Bax, siz ixtisasca ingilis dilə müəllimisiniz. Təsadüfən ingiliscə şeir yazmamışsınız? Yazmışam. İngiliscədə şeirlər yazmışam. O deyə bilərsiniz, yadınızda qalıb. Yox, yadımda qalmayıb o. Yaxşı, bəs sizin ilk şeiriniz yadınızda qalıb, nə yazmış, ilk şeiriniz nə idi? O bayatlardan əlavə, konkret bir obyekt. Bir dənə şey deyim sizə. Mən bir dəfə bizim məclisdə idim, mənə də dəvət eləmişdilər orada. Məmməd İsmail, şair Məmməd İsmaildir. Sonra bizim odlu, alovlu şairimiz Xəlil Rıza Ulutuş da orada var idi. Mən kağızı çıxartdım, başladım oxumağa. Oxuyandan sonra rəhmətli Xəlil Rıza mənə rişxənd elədi. Məmməd Avazoğluya bax, mənim qabağımda eşq məhəbbətdən şeir oxuyur filan. Amma Məmməd İsmail biraz məni şey elədi. Müdafiə elədi. Dedi ki, mən narahat olma, Məmmədlər hamısı yaxşı yazırlar. Amma Allah onlara yaddaş vermir də. Ona görə də hazır mənim ilk şeir hansıdır bilmirəm. Yadınızda qalmıyor. Mən Bakıda Yazıçılar İttifaqının nəzdində Ədəbi Gənclər Birliyi vardı, ora gedirdim. İndi ki... Natavan klubu. Bəli, yox, Azlar Nəşrin 4-cü mərtəbəsində. Demək, orada bir dənə pəncərə ağzında dayanmışdıq, bir dənə kök oğlan vardı. Biz elə salamlaşdıq falan. Salamlaşandan sonra dedi ki, mən Əliyə Vahidin oğluyam. Əliyə Vahidin oğluyam deyəndən sonra məndə elə bil diksindi, tərpəni şəmələ gəldi. Məndə getdim Vahidin kitabını tapdım, qəzəllər kitabını tapdım, başladım oxumağa və 80-ci ildə iş qəzəlimi yazdım.
Kiminin söz deməyə məclisi meyxanası var, kiminin ağlamağa bir yeşə qəmxanası var, kimi şahlar kimi bir mülkü Süleyman yaradır, kiminin hisli rütubətli uçuq xanası var, kiminin də başına nazlı gözəllər dolanır, bəxtəvərdir ki, onun bir belə pərvanası var və s. Mənim ilk qəzəlim yadımdadır. Və ondan sonra mən qəzələ vuruldum. Hmm. Bu Vahidin oğlu ilə tanışdığımdan sonra mən qəzələ vuruldum. Təsadüf deyil ki, mənim iki qəzəllər kitabım. Məsələn, birinci qəzəllər kitabım. Ələqə Vahidin şəkli. Bəli, Ələqə Vahidin şəklinin başına qoyulub. Amma şöyle belə bənzər yüz də var elə bir. Hə. Mənə deyirlər. Deyirlər, qohum olarsın bir də bax. Bu ilk qəzəllər kitabımdır. Burada onun arxasında nəvələrin şəkili vurmuşam. Allah sağ olsun. Mən nəvə qəzəlindən biraz yazmışam. Hana geçsən bilirəm fikri xəyalım nəvələr, surətim, xasiyyətim, əqli kamalım nəvələr, ruhuma, canıma məlhəmdir mələk simaları, gəncliyim, körpəliyim, hər cürə halım nəvələr, baba olduğum, cavan olmaq ümidim vardı mənim, təzə ismim, şərəfim, dövləti malım nəvələr, məsələn, yəni iş qəzəllər kitabıdır. Sonra sonradan bu qəzəllər kitabımı miniatürünü buraxdırdım ki, o insanlar üçün rahat olsun. Metroda, və bunun redaktoru da bizim okumağa. Məşhur bizim Şahmat ustamız İdrak Dadaşovdur. İdrak Dadaşov sizin barənizdə ondan biz müsahibə götürmüşük. Sizin barənizdə maşallah elə cümlələr dedi ki, mən həsəd apardım. Çox təriflədi. Həsəd apardım. Dedim ki, keşkə mənim bağımda ki, kimsə belə danışa biləydi. Hətta onun kitabın adını da özü seçib, Dəli Sevdaya Düşən Qul Ürəyim Şahlıq Edir. Bəh, bəh, bəh. Yəni bu ikinci qəzəllər kitabımdır. Ondan sonra mən uzun müddət kitab buraxdırmaq həvəsində olmamışam. Yox, siz ilk kitabınız 60 yaşında. Ay, sağ ol. 60 demək, yaşında çıxıb. 60 yaşa qədər siz necə dözmüsünüz? İndi onu deyim. Ondan sonra da bir dözmək bir yana razıqom götürmüşsünüz bir dəfələ 4 dənə 5 dənə kitab. Hazır, demək mən yazırdım. Mən 90-cı illərə qədər yazdım. Yazandan sonra heç birini çap eləmədim. Sonra 90-cı illə... Çap eləmədin, elətdirmədin, eləmədilər. İstəmədim. İstəmədim. İnstitutda bir Həzər Nağı yalvardı, profesorumuz yalvardı mənə, oğlum, sənin kitabı mən özüm çap edirəm, pulu da mən verəcəm. Dedim ki, istəmirəm Həzər xanım, istəmirəm, o məndən incidi hətta. Demək, elə oldu ki, bu 90-cı illərə qədər mən yazdım, cırdım, attım və 90-cı ildə qalxın bu vətən torpağı virandı şəhidlər, düşmən sulayıb torpağımız qandı şəhidlər mərsiyəsini yazdım. O mərsiyə bütün respublikanı gəzir, hər yerdə oxunur. İndi də məclisdə də, hüzur məclislərində falan da oxunur. Və ondan sonra məndə bu hadisələr ki, Azərbaycanda başladı. Siyasi proseslər. Ondan sonra məndə ruh düşkünlüyü əmələ gəldi. Yazdıqlarımı da zırb attım, saxlamadım. Əslində siz siyasi platformaya keçmədiniz. Keçmədim, ruhdan düşdüm. Mən sizə bir düşmüşəm bir söz deyim. Bizdə Lənkəranda bir tanınmış şair var, Tofiq Həsənli. Sizin dostunuzdur, bildiyimə görə. Bəli, dostumdur, gözəl insandır. Tofiq Həsənlinin şeirlərində həmişə istiot ya biraz çox olur, ya barat biraz çox olur. Ona görə də biraz təhlükəli müsahib hesab olunur. Biz ondan bir yaxşı bir veriliş yaptıq. Dedim ki, Tofiq, nə ürəyin istəyir, denən, qorxma. Necə istiotu, duzu çox olan şeir istəyirsən, denən. Qorxma, nə bilim, o da belə dedi, hələldə təhlükəsi yoxdur. Tofiq Həsənlini başa düşmək olar, subay adamdır, onun ağlayanı yoxdur, sabahını nə olacaq ki? Amma sənin maşallah, bu ağlayanın var axı. Qardaş, eşitmişəm, sən də belə istiotlu, düzü çox güclü satirik şeirlər yazırsan. Bax, verilişimizin bu yerində mən çox istədim ki, bir dənə bir satirik şeir oxuyarsan. Pensiyamız qalxacaq. Can, gözlə. Bəxtəvər olduq, kişi, pensiyamız qalxacaq. Çək bura manqal şişi, pensiyamız qalxacaq. Çox demişəm mən sənə, arvada şək geyləmə. Tərk elə bu vərdişi, pensiyamız qalxacaq. Ver pulu qoz fındığa, tök cibinə keyf elə. Vur canına kişmişi, pensiyamız qalxacaq. Az mı pul üstündə sən, davadalar salmısan, evdə oluraq. Çal yadına keçmişi, pensiyamız qalxacaq. Gecdə olan millətə bəhrəsini verdi bu, neft ilə qaz sazışı, pensiyamız qalxacaq. Gözdə. Çox ələ salmış bizi millətin ağ çaqqalı. Çox ələ salmış bizi millətin ağ çaqqalı. Çatlasın ox nakişi, pensiyamız qalxacaq. Sələm Müslümov olar. Yani. Hərdən hökumət gərək naz eləsin bir qədər. Xalq eləsə xaişi, pensiyamız qalxacaq.
Vallah içindən mənim laf göbə yatmaq gəlir. Çırtma çal ay xan kişi, pensiyamız qalxacaq. Sən də Məhəmməd Qağa hövsələ təng olmuşsan. Qurdalama hər işi, pensiyamız qalxacaq. Amma pensiyamız qalxana qədər hər yerdə qalxacaq. Gəl onu da mən biraz o zəifin dedim ki, qoy çox da. Hə, baratın çox eləmədi. Hə, çox sağ ol, çox eləmədiyinə görə. Mən burada bir dənə bir maraqlı qəzəlim var. Onu mən istərdim deyədim, Lənkərana aiddir. O Lənkəranda yayılıb o qəzəl. Onu siz söhbətiniz eləyin, mən onu taparam. Mənim üçün və eyni zamanda tamaşaçılar üçün də yəqin ki, çox maraqlı olar ki, bax belə bir böyük bir gözəlgah yaradan, tonlarla, bəlkə 100 tonlarla bəli, daşı yığıb gətirən, pul verib müəyyən eksponatlar alan, belə ekspedisiyalarda iştirak edən, fərdi ekspedisiyalara çıxıb axtarışlar, etnografik axtarışlar aparan bir adama böyük çoxlu maliyyə vəsaiti lazımdır. Bir ingilis dili müəllimliyi ilə bu qədər böyük bir çətin, ağır yükün altında qalmaq biraz çox xatalıdır. İndi mən də deməyəcəyəm ki, siz bu qədər malı, mülkü yığmışsınız, cəmaat sərvəti gedir, Bakıda nə bilim ev alır, bir dələ belə maşin nüsxələrini yığır, toplayır. Amma siz bunların hamısını vermişsiniz daşa kəsəyə, vermişsiniz, burada qurmuşsunuz, yaratmışsınız. Və bunun maliyyə mənbəyi, kimsə sizə sponsorluq edirmi, edibmi, etmək belə həvəsində olubmu və yaxud da bir vədin veribmi? Olub mu belə bir şey? Həçən mən buna inanmıram, amma soruşuram. Hacı, biz poeziyadan çıxdıq ya. Yox, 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 poeziyanın içində gəldim, poeziyanın içində gəldim. Bu, yəni eyni zamanda onun üstündə gəlirəm ki, bu, siz bu kitablar buraxdırırsınız, şəxsi vəsait hesabına buraxırsınız. 6 kitabım çıxır, 7-ci də indi hazırdır. Şəxsi vəsait hesabına buraxırsınız. Üstəlik də heç kimə satmıram, dosta tanışa hamısına pay verirəm. Baba, bunlara bir sponsor lazımdır, bunlara bir xeyrxalq əl lazımdır. Hacı, Allah yetirir, Hacı, bu uşaqlar da kömək edirlər. Sponsorunuz Allahdır. Bəli, Allah yetirir, işləyənlərimiz də var. Bak, nəyin üstündə deyirəm? Bizim böyük karifeyimiz, dahi Şeyx Nizami Gəncəvi xəmsə yaradıb. Yəni, dünya ədəbiyyatını silkələyən böyük bir ədəbi hadisədir. Amma o Şeyx Nizamini maliyyələndirən Qızıl Arslan var idi, Axsitan var idi, nə bilim, Atabəylərin bir əli onun üstündə idi. Ona həm dünyanın kəndini bağışlamışdılar, ən gözəl kənizləri ona hədiyə edirdilər. Şeyx Nizami də dünya ədəbiyyatını silkələyən ədəbi nümunələr yaradırdı. Bax, bəzən bizimkilər mız qoyurlar ki, yox, bizim dünya ədəbiyyatına çıxan kim nə yazıb, nə yazıbları? Hə, o nə yazıblar, nə var ortada deyən adamlara demək lazımdır ki, sən bizi dünyada təqdim eləyəcək, daha belə qururla, qurulana biləcəyimiz ədəbi nümunələr yaradacaq şairə, yazıçıya. Nə vaxt sponsorluq eləmişsən? Çünki şahlar, padişahlar, bəylər, xanlar bir əli yaradıcı insanın üstündə olub. Çünki, bax, Nizaminin əsərlərində, Xosrov Vaşininində, Leyli və Məzununda, İskəndər naməsində həmin o maliyyələndirən hökumdarların adı yaşayır. Onlar Nizaminin hesabına onlar yaşayır. Onlar tarixdə 50 il, 60 il hökumdar olublar, o qalmır. O, ədəbi nümunəyə qoyduğu diqqətə görə, sərmayəyə görə o yaşayır. Bəs sizin belə gözəl ədəbi nümunələr yaradan, belə muzey yaradan, gözəl qəzəllər, şeirlər yazan Məmməd Əvəzoğluya, bu boyda masallıda, əli həmişə pulla oynayan boradigahlılardan, boradigahda bilirik də, biznesdə onların yaxşıdır, nəxşləri gətirir deyək, yəni imkanları yaxşı olur. Kimsə sponsorluq eləmək və yaxud da ki, maliyyə yardım göstərmək, fikrində düşüb, vəd verib və yox. Olub, hazır olub, düzün deyib ki, olub, amma mən etiraz eləmişəm, istəməmişəm. Məsələn, elə dostum olub ki, gəlib kitab götürüb, vermişəm ona, deyib, qardaşımsın da vermişəm, bazımsın da vermişəm, flankətsın da vermişəm, 5-6 kitab vermişəm. Gedəndə bir də gördüm ki, zorla pul atıb ora gedib, 100 manat, 200 manat atıb gedib, düşmüşəm də ancaq, gəl pulubu götür, mən satmıram, deyib, yox, mən onu sənsin ayırmışam, belə şeylər də olub. İndi mən bir dənə bu Lənkərana qəzəlini oxuyayım. Sualdan yayındım, bildim, başa üçdüm. Bəxş edib tanrı gözəllikləri xan Lənkərana. Canım istər həmişə can verə can Lənkərana. Bir zamanlar adına Lənkər Çunan söylədilər, Xəzərin dalğaları ilə oyanan Lənkərana.
Bir tərəf Bəhri Xəzər, bir yanı Hirkan meşəsi, yaraşır hər cürə nimətli aran Lənkərana. Üzünə ayna tutub mavi mələk xan bulanı. Boladı Türkəkaran, Səpdəkaran Lənkərana. Hamısını oxuymazı, uzundur. Oxu, oxu, çox gözəldir. Lənkəran bizim Lənkərandır. Bazarında ürəyin istəsə can dərmanı var. İlin hər vaxtı gəlir xurma, banan Lənkərana. Ləvənci, dadlı çörək yol boyu təndirdə bişir. Verib öz qiymətini haqqı qanan Lənkərana. Babəkimdən danışır burada Bəlləbur qalası. Tarixi çox yaraşır ruhu cavan Lənkərana. Bir zamanlar Talış xanlığının qəlbi idi. Doğma qardaş kimi olmuşdu Muğan Lənkərana. Nə qədər qanlı məşəqqətlərə dözmüş ana yurd. Neynəyə bilmiş Rus, Fars ilə yan Lənkərana. Məhəmməd orada əziz dostları yad eləməyə, ürəyin quş tək uçur hər gün, hər an Lənkərana. Allah köməyin olsun. Lənkərana sevgi təbiidir. Lənkəran Cənub bölgəsinin mərkəzidir. Bir varisidir. Həm mədəni, həm ticari, həm mənəvi mərkəzidir. Yəni bizim, belə deyək də, eyni zamanda bir mədəniyyət mərkəzlərimizdən, folklor mərkəzlərimizdən biridir. Bakıyal ədəbiyyat nəzəri cəhətdən ədəbiyyata yanaşaq. Biz şairlərimiz çox gözəl yazır. Son dövr biz Cənubda xüsusən gözəl şairlər yetişib. Çox gözəl şeirlər yazırlar. Amma bu qədər mükəmməl əsərlərin yaradıcılığı bir zamanında mükəmməl oxucularla qarşılaşırsınızmı? Bəli, Hacı, mükəmməl oxucular var. Mən orada qoyulan barmaqdan bilirəm ki, bu adam onu oxuyub oxumayıb. Məsələn, kitablarınızı kitabxanalara verirsiniz? Kitabxanalara da vermişəm, məktəb kitabxanasına vermişəm. Hədiyə edirsiniz? Bəli, hədiyə edirəm. Lənkəranda verilməli, universitetdə kitabxanasına verməliyəm. Demək, mən elə şeylər yazıram ki, onu hamı oxumur. Hamı oxumur. O qəzəli dərk eləyən, qəzəli oxumaq xiridarı var. Xiridarı. Məsələn, Ziyafət Yahya barmaq qoyanda mən bilirəm ki, ora bir əhsən sözü yazmaqla mən bilirəm ki, o qəzəli bəyənibsə, o mənə o qədər ləzzət verir. Ya İdraş Dadaşı onu oxuyubsə, mənə o qədər, elə 5 nəfər, 10 nəfər, 100 nəfər o mənə bəs eləyir. Ümumiyyətlə, ədəbiyyat kütlə üçün deyil, ədəbiyyat kübar, zadəcan insanlar üçündür. Çünki ədəbiyyat sıradan bir hadisə deyil. Onun qədə biz deyəsik ki, hamı niyə ədəbiyyat oxumur? Əslində, bu primitiv bir sualdır. Hamı ədəbiyyat oxumamalıdır. Çünki ədəbiyyat hamının işidir. Ədəbiyyat zəmin cəmiyyətdə seçilmişlərin bir estetikasıdır. Hər yerindən duran, əgər kitab oxuyacaqsa, ədəbiyyat oxuyacaqsa, düzdür, mütaliyyə üçün insanların, gənclərin yetişməsi, formalaşması, söz ehtiyatının zənginləşməsi üçün mütaliyyə vacib lazımdır. Amma ədəbiyyat xiridarı olmaq, şeir, poeziya xiridarı olmaq hər adamın xorayı deyil, bu hər adamın bacaracağı işlə deyil. Biz hamıdan bunu gözləməyək. Bir də telefonlarda, məsələn, telefonlardan çox oxuyurlar. Amma müasir dövrün sürəti o qədər yüksəkdir ki, insanlar uzun, böyük, həzimli əsərlər oxumağa yetişə bilmirlər. Qısa həzimlilərə ancaq meyil eləyə bilirlər. Həm də müasir dövrün maddi texniki o resursları imkan vermir ki, insan saatlərlə otursun, nəsə kitabla məşğul olsun. Mənim üçün bu maraqlıdır. Mən tutaşı hansısa bir parkda, bağda bir kitab oxuyan bir adam görəndə deyirəm ki, bugün təbiətdə nəsə bir anomal hadisə baş verəcək. İndi təcrübəli olacaq. Nəsə olacaq, yayın ortasında indi qar yağacaq, kimsə orada kitab oturmaq. Yazıca gəlir, metrolara minərdir, hamı kitab oxuyardı, hamı gəzit oxuyardı. İndi onun üstünə gəlirəm ki, bunun biz maddi texniki resursların üstünə günaha yıxırıq. Ki, kompüter, telefon, nə bilə, mobil, labitə, peş, antenası, bunun üstündən yıxırıb, günahı, yeri var, yəni onun da öz yükü var. Bəs əslində bu əsas səbəb nədir ki, o ədəbi həyat xiridarları azalıb. Deyim ki, kasıbın dərdi səri bir kez çörəyin üstündədir, bunun vaxtı yoxdur, başa düşdük. Axı, imkanlı adamların yanında ədəbiyyata maraq sıfırı göstərər işqala, sıfırı göstərər, onların heç maraqı qalmayıb. Bunun səbəbi sizcə nədədir?
Bak, neden kaynaklandı? Niye böyle oldu? Hazır bak, bizim yaşadığımız dönem. Benim babamın bir de sözü vardı. Bala, ne müharibə görmüşsünüz, ne bir şey. Ha, gördü, hamısını gördü. Ama hamısını gördük. Ha. Yani bu iqtisad, bu vəziyyətin, siyasi, iqtisadi vəziyyətlerin tez-tez değişmesi insanlarda tamam ruh düşkünlüğü yaradı. Yani insanlar indi bu dəqiqə ancaq evə çörək aparmağı fikirləşirlər. Daha kitab almağa, məsələn, heç kim marağı yok. Sizin zənnizcə Məhəmməd Füzulinin dövründə, Nəsiminin dövründə, Nizaminin, Xaqaninin dövründə bəyən bolluq olub, insanlar evə tonlarla kitab aparıb. Və niyə onda ədəbiyyata, bəlkə biz belə deyək ki, bizim mədəni səviyyəmiz o texniki dirçəlişlə həmahəng gedə bilmir. Mədəni səviyyəmiz biraz aşağı düşüb. Və ona görə baxdı incə sənətə, ədəbiyyata, mədəniyyətə marağımız biraz elə bilin ki, zəifləyib. Bəlkə ondan irəli gəlir. Texnika vurub hər şeyi məhv elir də, hər şeyi məhv elir. Texnika yaradan da insandır da. İnsan yaradıb, amma insanlar tənbəlləşib. Niyə, baba onu bilmək istəyirəm. Siz axı yaradıcı insansınız, siz elə bir böyük bir hövsələ sahibisiniz ki, mən sizi həsad aparıram. Bu hər daşı, hər kəsəyi düzəltmək, kəsmək, doğramaq, mən təsəvvür eləmirəm, nə boydana buna həvəs hövsələ lazımdır. İndi siz onu kəsə-kəsə, doğruya-doğruya yəqin ki şeirlər yazırsınız. Mən işləyəndə daha çox şeir yazıram. Mən otururum, məsələn, masanın üstündə otururum, deyim, bugün bu şeiri yazacağım, mən onu bazarmıram. Amma görürüm, bir dənə yarım saat, bir saatdir bir dənə iş görürüm, o müddətdə bir dənə qəzal da yaranır. Hərlə təbii gəlir. Gidirəm, dərhal da köçürürəm, oğlu şeir. Yəni, mən bu daş işləri görə-görə mən çox şeir yazmışam. Olduqca. Bax, daş dövrü, daş dövrü fəlsəfəsi var, deyirlər ki, hələ daş dövründə qalmışsın. Siz isə o daş dövrü fəlsəfəsi və poeziya, bunun sintezini yaratmışsınız. Bax, mən istərdim ki, biz bu arada düşünək ki, niyə biz insanlarımızı mədəni səviyyəsini yüksəldəcək birinci təkan ədəbiyyatdır. Birinci təkan poeziyadır, mən belə düşünürəm. Bu poeziyamızın, ədəbiyyatımızın ümumiyyətlə inkişafında, inkişaf etməsində yazarlar birinci öndə getməlidirlər. Onlar birinci təkanı verməlidirlər. Elə hər nəyə bir tökək maliyyə resurslarının üstünə pulumuz yoxdur, nəyimiz yoxdur, sponsor yoxdur, kitab alan yoxdur. Mənə elə gəlir ki, bundan başqa da nəsə elə bir səbəblər var ki, hələ biz onu tapa bilməmişik. Qayıdaq sizin poeziyanıza. Mən istəyirəm ki, bizim tamaşaçılarımızın çoxu gənclərdir və gəncləri də eşməhəbbət şeirləri daha çox çəkir. Bir şeir oxuyasınız. Bu bayaqçı sualı cavabına uyğun bir şeir tapmışam burada. Məsələn, yadıca gəlir də, hamımız 5 uşaq, 6 uşaq bir dənə evdə daxmada yaşayardıq da, elə deyil. Hamı da oxuyardı. Ayşe, hamı da oxuyardı. Ona aid bir dənə şeir yazmışam, o kitabımın adı da belə, necə yaşamışıq biz. Hə, nə gözəl. Xoşbəxtliyin açarı saf duyğulu ürəkdir. Süfrəyə baş ağrısız gələn halal çörəkdir. Bəzisi elə bilir, böyük saray gərəkdir. Çiğ kərpicli otaqda necə yaşamışıq biz. Xoşbəxtlikdən kənarda necə yaşamışıq biz? Güya indiki xoşbəxtlikdən kənarda necə yaşamışıq biz? Bir şahmatımız vardı, oynayıb dalaşardıq. Anam alıb atardı, dinmədən barışardıq. Atamın qorxusundan dərsə hazırlaşardıq. Hərəmiz bir bucaqda necə yaşamışıq biz? Çiğ kərpicli otaqda necə yaşamışıq biz? Səhər tezdən durardı, yer yığışın edərdi. Bizə süfrə açardı, təmbəkiyə gedərdi. Anamın məhəbbəti hamımıza yetərdi. Bir mehriban qucaqda necə yaşamışıq biz? Beş uşaq bir otaqda necə yaşamışıq biz? Anam təndir qalayıb, ələşlə un ələrdi. İnəyimiz tövlədə sağılmaq üçün mələrdi. Qarpız satan seyid də imişlidən gələrdi. Çox olardı qonaqda, necə yaşamışıq biz? Axşamlar oturmağa tez-tez gələrdi püstə, həmin araba deydi. Zəmbil toxuyan vaxtı böyük olardı dəstə. Anam da yerimizi salardı həsir üstə. Hamımız bir yataqda, necə yaşamışıq biz? Həyətimiz böyükdü, hər nə gəldi əkərdik. Yayda, bağa, bostana gözümüzü dikərdik.
Ocanda yavan çörək dişimizə səkərdik. Boşalardı tabaq da. Necə yaşamışıq biz? Mənzillər böyüdükcə ürəklər sərinləşib. Qohum qardaş yad olub, ayrılıq dərinləşib. Hərə gedib dünyanın bir yerində əyləşib. Doğmalardan uzaqda necə yaşamışıq biz? Hazı bu sizin sualınızın cavabı. Çox gözəl, çox gözəl. Cavabdır. Eyni zamanda bu cavabın içində də bir sual var. O sual da ondan ibarətdir ki, yaxşı, necə yaşamışıq bütün bu? Bəs indi niyə belə yaşaya bilmirik? Məsələ budur ki, hər şeyimiz var, amma hər şeyimiz var, amma gözümüz açdı. Heç nəyimiz yoxdur. Amma elə hər nəyimiz var, sanki heç nəyimiz yoxdur. Niyə? Niyə? Mənə elə gəlir ki, o insan mənəviyyatında bir boşluq olanda insanlar o boşluğu nə nəsə doldurmağa çalışırlar. Elm, texnika, həyat çox sürətlə gedir və nəticədə insanlar robotlaşır. O boşluğu doldura bilməməyə görə. Robot nə bilir poeziya nədir? Robot nə bilir mənəviyyat nədir? Hazır, bir dənə də bayaq məhəbbət dediniz. Mən məhəbbətdə şeyi çox yazmışam. Mən çox qəzəllər yazıram. İndi bir qorxusu da yoxdur. Yox, heç bir qorxusu yoxdur. Xətərdən sovuşub. Xətərdən keçib. Tarı bas sinənə, səslə nigarı, şirin laylan ilə bəslə nigarı, dilləndir bu dəfə bəslə nigarı, o gülü yadıma sal ay tarizən, bu dəfə ürəkdən çal ay tarizən. Yetim seygah yatır yarın içində, yetim seygah yatır yarın içində, bir böyük sərvətin varın içində, gör nələr çatmayır tarın içində, mənim ürəyimi salay tarizəm, qəlbimin simini çalay tarizəm. Bir dəfə elə bil yadına düşdüm, xəyalən tez onun yanına uçdum, pəstən oxuyurdu, azad bir quşdum, saldı ürəyimə xal ay tarizəm. Qəlbimin simini çalay tarizəm. Hansı tarizənə baxaraq bunu şey eləmişsiniz? Mənim tarizən dostlarım çoxdur. Onlardan lazım gəlsə söhbət edirəm. Bu çox gözəl, mənim də çox sevdiyim tarizənlər var. Şəhriyar İmanov da söhbət dövr də, patologdur da. Mənə tarı, məsələn, o adam sevdirir. Muğamı elə bir ki, təzədən o mənim içimi hop durub. Tarizən Şəhriyar İmanov. Mən siz onu deyə-deyə, mən sizin bütün dediklərinizə Şəhriyarın ünvanına göndərirdim, xəyalən. İndi mən belə bir şey danışaq, Məhməd müəllim. Siz qurmuşsunuz, yaratmışsınız, yazmışsınız, hər nə gözəl. Kənardan baxan bir nabalət adam, yəni bu atmosferə uyğun gəlməyən bir adam deyər ki, niyə ye, nə üçün yaratmışsan, nə bunu sən? Hən nəyivə lazım deyir, sən bundan nə eləmək istəyirsən, bu nə olacaq? Qurdun, yaratdın, sonra belə bir primitiv suallar verəcəklər. Məsələn, mən sizin əvvəzinizə o suala cavab verərəm, deyərəm ki, vətən təkcə bir məfhum, məsul bir məfhum deyil. Vətən yanında daş olanda olur vətəndaş. Siz də daşlarla bu işləri görmüşsünüz. Vətəndaş olmaqdan ötürü hökman qurmaq lazımdır, yaratmaq lazımdır. Bir şey qoyub getmək lazımdır. Onda vətən olur. Onda vətənin dəyəri olur, onda vətənin qiyməti olur, şərafəti olur. Siz vətən qoymuşsunuz. Onu mənim üçün, siz nə düşünürsünüz? Öz düşüncələrimi paylaşırım. Rişxənd eləyən çox olub. Bununla başı da bir də ev alardım. Bununla bir də ev tikərdim, filan elə dedim. Şəhəm, mən bunu yaradıram. Bunu sən sonra biləcəksən nə üçündür. Məsələn, uşaqlara mənə demişəm, gələcəkdə əgər siz çörək qazanmaq istəsiniz, bunu dövlət xətti ilə elə sistemə salarsınız ki, pul özü gələcək. Giriş pullu olsun. Türkiyə ölkələrində belədir də, pulsuz dövrəsən. Biz xarici ölkələrdə görmüşük də, balaca bir obyektə getmişik, görmüşük ki, bizim filan qədər pul çıxırlar bizdən. Getmişik, görmüşük, görürük. Məsələn, bunu görənlər heyrət edirlər ki, həqiqətən də bu, məsələn, qaydasına düşsə, məsələn, gələcəkdə bu pulu özü gətirəcək. İnşallah. Məhəmməd müəllim, siz 6 nəvə sahibisiniz, 6 nəvə, 6 dəvə, 6 dövlət deməkdir ən azından. Yəni, bu qədər, maşallah, maşallah, Allah biraz da bol eləsin. Bu nəvələrlə qayğılarız, bayaq mən sizin nəvəzi gördüm, kağızda necə qayıq düzətmişdi, suya bıraxırdı. Nəvələrlə yaşamağın özü bir dünyadır, bunu baba olanlar bilər. Bu nəvələrə aid sizin hansısa bir şeirizmi, nəsə bir poetik söhbətizmi, nə vaxtsa olubmu? Əgər varsa,
nəvələrin şəninə bir şeir oxuyarsınız. Məncə nəvələrə ay şeirlərim çoxdur. Bayaq da bir dənə qəzəldən biraz oxudum. Bu yaxınlarda mənim bir dostum İdrəş müəllim bir mənə video attı göndərdi. O video baxandan sonra dərhal da məndə bir şeir yarandı. Baba və nəvə şeirini yazdım. Ondan biraz oxumaq istəyirəm. Nəvə babası ilə oturmuşdu yanaşı. Birində əl telefonu, birində əl ağacı. Baba ağacı ilə oynadırdı bir daşı. Nəvə də hərdəm ona göz qoyurdu qiqacı. Birdən nəvə dilləndi. Baba, bir sualım var. O zaman internetsiz necə yaşamışsınız siz? Əvvəllər heç olmayıb belə gözəl maşınlar, bəs onda yükünüzü necə daşımışsınız siz? Çoxlu oyunlar olan kompüter yox idi. İndi bu nəvədir? Baba, çox şey olmayıb, balam. Baba dilləndi birdən. O yoxların içində gözlərimiz tox idi. Oyuncaq düzəldirdi gah taxtadan, dəmirdən. Bizim zamanımızda internet dostu yoxdu. Hamısı şən mehriban, həqiqi dostlar idi. Bütün günü oynardıq, onda oyun da çoxdu. Hamı həyatdan razı, hamı bəxtiyar idi. Tez-tez çörək götürüb çölçəmənə gedərdik. Doldurardıq dağlarda qarnımızı moruqla. Dərslərə hazırlaşıb heyvanları güdərdik. Yaşıl ot da biçərdik. Yalın əllə, oraqla. Bəs elə hazır. Bu uzun şeirdir. Mən siz şeir oxuduqca mən düşünürəm ki, bu qədər tərbiyəvi əhəmiyyətli, bu qədər faydalı ədəbi yaradıcılığı olan Məmməd Əvəzoğlu ilə sizin yerli klubda, masallıda mı, haradasa bu görüşlər kəsilir ya kəsilmir indiyə qədər? Yəni o mənim çünki o min cür bu televiziya çəkilişləri canlı görüşün yerini verə bilməz. Canlı ünsiyyətin dadını verə bilməz. Acaba sizin Boracatda, klubda, mədəniyyət evində, masallıda görüşlər kəsilirmi sizinlə? Mənim özüm marağım yoxdur hacı. Bilirsiniz necədir? Bu televiziyaya çıxmaqdır, bu gedib klublarda çıxmaqdır. Cavanlığımda olub, məktəblərə dəvət edirdilər. Gedirdim, bəlkə indi daha çox lazımdır. Amma sonradan nəsə bu bərdiş... Görürsən, deyirik ki, uşaqlarımız ədəbiyyatdan belə maraqları azalıb. Bəs demirik ki, onların ədəbiyyatdan marağının azalmasının bir səbəbi də elə biz özümüzük. Biz özümüz də, bəli. Biz özümüz də onlara tərəf addım atmırıq axı. Burası belə, mən çox arzu edərdim ki, sizinlə görüşlər çox kəsilirsiniz, siz çox maraqlı şəxsiniz, mənə heyran qoydunuz, maşallah, maşallah deyirəm, arzu edirəm ki, sizin bu yaradıcılığınız daha da genişlənsin, bu məkanınız daha da genişlənsin, böyük bir parkı əhatə eləsin, onsuz da boş olacaq o qədər torpaqlar, yerlər var ki, o Azərbaycana, Masallıya, Boracaha, ümumiyyətlə, nə şərafət gətirir, nə tanıtım gətirir ki, amma sizin bu bağız, dişinizlə, dırnağınızla topladığınız, tikdiyiniz, qurduğunuz bu məkan bizi hər halda, biz onun sorağına gəlmişik bura. Biz arzu edərdik ki, sizin bu daha da genişlənsin, imkanlarınız genişlənsin, maddi resurslarınız genişlənsin. O genişlənsə, təbii ki, bu işlər də genişlənəcək və biz sizinlə daha yeni-yeni verilişlər çəkək, sizin yaradıcılığınızı daha geniş şəkildə əhatə eləyən görüş gecələri təşkil eləyək. Biz Zərman Mədəniyyət Dinamika Mərkəzi gəncləri şairlərimizlə görüşdürür. Bizdə artıq 4-5 belə görüş gecəsi keçirilir. İnşallah sizi də həmin görüşlərdən birinə dəvət eləyəcəyik. Mənim üçün həm də bir maraqlı şey qaldı. Sizin o Naibə xanım külqabı kolleksiyaları, dedüz toplanır. Biz o külqabı kolleksiyasını görmədik. Biz o külqabı kolleksiyasını xaric edilən bizə göstərin. Çünki bu çox qəribə bir şeydir. Yenə də psikirə çəkən kişilər bu külqabı kolleksiyasını toplasa, alama qəribə gəlməz. Həyat yoldaşına, sigarəti çəkməyi qadığan eləyən qadın
Çöl qabı kolleksiyası toplayır. Baxmaq istəyir. Gələk bir ona baxaq. Deməli, bu Naibə xanımın topladığı kolleksiyalardır, çöl qabı kolleksiyaları. Bunlardan bir iki nümunə göstərin. Bir hissəsidir burada. Naibə xanım hal-hazırda evdə deyil, Bakıdadır dediyinizə görə. Bir hissəsidir. Bu görürsünüz, belə maralı çöl qabılar yığır. Görürsün, mən də kömək edirəm. Heç onların siftəsini eləmirsən, kül tökmüşsən, siqət çəkib tök. Hərdəm olur. Dadın çıxar da, onların dadın çıxar. Hərdəm olur. Çox maraqlı kül qablar da, adam siqət çəkmək istəyir, astagfirullah. Köyünə qədim kül qablar var idi. Qurbağa oturub lotos gülünün üstündə, yarpağının üstündə. Maraqlıdır. Maraqlıdır. İndi o ən qiymətləri hara qoya bilmirəm. Bu sənin əlvin altına qoymaz ki, içində kül qabı şudur görsən. Bu bir dostum bağışlayıb, yaşlı dostum bağışlayıb. Bəli, Quran qabıdır, Quranla bir yerdə mənim muzeyimə hədiyə edib bunu. Və bu eksponatın düşməsi də... Çox mübarək. Çox gözəldir, gözəldir. Xanımıza, Naibə xanıma çatdırasınız ki, biz onun kolleksiyasından məmnun qaldıq. Hə, sağ ol. Biz hal-hazırda Məmməd Əvəzoğlunun iş otağı adlandırır və onu studiya adlandırardım. Studiyasındayıq. O, onun da məşğul olmadığı bir şey iş gücü qalmayıb. O, eyni zamanda el şənliklərini, mərasimləri, tədbirləri, ailə, xüsusən ailə mərasimlərini video lenti alır və bu studiyada onları montaj eləyir. Deməli, bu insanın, bu şəxsin gör nə qədər hövsələsi var, nə qədər səbri var ki, bu montaj işləri ilə də, montaj işləri ilə də məşğul olmağa vaxt tapa bilir və fəxri fərmanlar alır, diplomlar alır. Şagirdlərimin verdiyi hədiyyədir. Maşallah. Yəni, bu mənim üçün ən qiymətli şeylərdir. Maşallah, maşallah. Çox gözəl bir studiyası var. Nə deyim, valla? Həm də muzeydir də, həm də... Burada film hazırlamaq olar. Həm də muzeydir. Yəni, hər nə qutarandan sonra, hər şeydən qutarandan sonra çıq eləməyə də silahı var. Heykəli həmişə yanımdadır. Allah rəhmət eləsin. Bunu bir dəfə 92-ci ildə bir şey şəhid mərasimi çəkirdim. Bir kapitan mənə hədiyyə elədi, dedi ki... Əlimizdə həm odlu silah, həm soyuq silah. Öldürdüyüm ermənidən götürmüşəm. Onu mənə hədiyyə elədi bir kapitan. Dedi, öldürdüyüm ermənidən götürmüşəm. Buyur, Allah xatirinə silahı bu sənə verdi. Qədim pas atmış nağandı, yəni silah döyür. Çox gözəl. Allah evinizi abad eləsin. Allah sizin bu muzeyizə bərəkət versin. Uğurlu olsun. Daha belə böyəlsin, genişlənsin. Bizim Azərbaycanımıza, boradcağımıza şöhrət gətirsin. Daha çox şöhrət gətirsin. Daha çox baxıcı gətirsin. Valla bizim ölkəmizin hər yeri gözəldir. İnsanları təbii gözəlliyindən daha gözəldir. Bunu qurub yaradan, ortaya çıxardan insandır. Bizim insan resurslarımız, təbii resurslarımızdan, neftdən, qazdan, mən deyərdim ki, qat-qat dəyərlidir, qat-qat qiymətlidir. Biz Zərban Televiziyası olaraq insanlarımızı mədəni aləmə, mədəni dünyaya təqdim edirik. Çünki bizim ən böyük sərvətimiz insandır, insan sərvətidir. Bugün biz sizə onlardan birini təqdim etdik. Boracaq qəsəbəsində yaşayan şair, etnograf, ingilis dili müəllimi, muzeyşünas, video operator, nə deyim, valla sənətkar Məmməd Əvəzoğlu ilə. Təşəkkür edirik Məmməd Əvəzoğlu ilə və tamaşaçılara. Sağ olun.